artıq dörd gözlə övladlarına nəzarət etməlidirlər. Barmaqarası münasibət böyük faciələrə gətirib çıxarır. Sosial şəbəkələrdə olan yeni yetmələrə nəzarət gücləndirilməlidir. 10-cu sinif şagirdinin qətlini aparan yol da məhz sosial şəbəkədəki mübahisələrdən başlamışdı. Binəqədi rayonunda 11-ci sinif şagirdi Mobil Abdullayev 20 yaşlı Məmmədov Samir Kamaloğlu tərəfindən qətlə yetirilib. İstintaqa ifadə verən Samir Məmmədov mərhumu əvvəl tanımadığını və sosial şəbəkədə başlayan söz davasının mübahisəyə səbəb olduğunu bildirib. Sosial şəbəkədə başlayan mübahisəyə isə tərəflər real həyatda son qoymağa qərar alıblar. Gəldi evim qohumu, Besbirdə kimi gəldi, ümrə vaxtı dostumuza düşdü aşağı, qırğın düşdü onunla. Söyüş, anabat söyüş söyüdü elə vırdığımız yer. Vırdıq uzatdıq elə. 2 nəfər olar idi, 5 nəfər biz. Üçümüz, üçü bir başqası üstünə düşdü, qohumun üstünə. Kimdən öndə ki, başqa uşaq ölənin üstünə düşdük. Vırdıq, uzanında hirsim sönmadı. Söyüş söyüdü, pis söyüşlər söyüdü də. Mənim də anam rəhmətə gedib. Söyüş söyüdü, ana söyüş söyüdü. Elə pəzvalət eləyəmədim özümü, çıxartdım, soxdum ayağından. İnternetin uşaqlara, yeniyetmələrə mənfi təsiri ilə ilk dəfə deyil ki, qarşılaşırıq. Tanınmaz faktdır ki, bugün internet insanların həyatında mühüm yer tutur. Lakin onu deməyə əsas vermir ki, hər bir insan, xüsusilə də məktəbli uşaqlar, yeniyetmələr heç bir məhdudiyyət olmadan bu cür texnologiyalardan istifadə etməlidirlər. Sosioloq Rəşad Əskərov deyir ki, əslində valideynlərin bu işə məsuliyyətsiz yanaşması səbəbindən uşaqların internetdən asılılığı yaranır və bu sonda xoşa gəlməz nəticələrə gətirib çıxarır. Valideynlər, məsələn, uşaqların tutaq ki, müəyyən problemlərini həll etmək əvəzinə və yaxud da ki, boş vaxtını, asuda vaxtını müəyyən işlərlə səmərəli şəkildə keçirmək əvəzinə onlara hər hansı bir telefonu və yaxud da kompüteri verir ki, müəyyən oyunları oyuna vaxt keçsin. Və bu da uşaqlarda virtuallığa meyilliyi artırır. Və bir neçə dəfə bu işlə məşğul olan az yaşlılarda artıq virtual məkandan, sosial şəbəkələrdən asılılıq yaranır. Psixoloqlar da, sosioloqlar da eyni fikirdədir. Psixoloq Elnur Rüstəmovun fikrincə, internetdən istifadəyə görə limit qoyulmalıdır. Daha dəqiq, internet paketləri valideynlər tərəfindən alınmalıdır. O internet paketində valideyn özü sifariş verə bilər ki, mən nələri istəyirəm. Və artıq o həmin internet şəbəkəsinə qoşulduğu təqdirdə valideyn mücahiddən rahat ola bilər ki, tutaq ki, uşağı başqa saytlara girə bilməyəcək. Valideynlər uşaqların internetdən istifadəsi prosesində stasionar bilgisayardan istifadə etsinlər. O bilgisayar da evdə göz önündə olmalıdır. Məktəblərin internetdən istifadəsinə nəzarət edilməsinə tək valideynlər deyil, həmçinin cəmiyyət də əl-ələ verib çalışmalıdır. Əks halda cəmiyyəti gələcəkdə böyük bir təhlükənin gözləyəcəyi qaçılmazdır.